5 iyun Ümumdünya Ətraf Mühitin Mühafizəsi günü olarak qeyd olunur. Dünyamız hazırda ciddi ekoloji problemlerle üz-üzədir. Ekologiyanın korunmaması təbiətin məhv olmasına, bunun nəticəsində insan hayatının keyfiyyətinin azalmasına təsir edir. Ölkəmizdə ətraf mühitin mühafizəsi ilə bağlı hər il müxtəlif tədbirlər və kampaniyalar keçirilsə də, hələ də bu sahədə ciddi problemler var. Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Ekoloji Siyaset Şöbəsinin müdürü Faik Mütəllimov bildirdi ki, dövlətin apardığı əsas siyasetlerden biri de ətraf mühitə kənar təsirlərin azaldılmasıdır. Ümumiyyətlə qeyd edə bilərəm ki, istər su ehtiyatlarının səmərəli istifadə edilməsi, bu sahədə monitoring və nəzarətin gücləndirilməsi, eyni zamanda yaşıllıq sahələrin artılması, meşə sahələrinin, meşə ərazilərin bərpası istiqamətində geniş miqyaslı tədbirlər keçirilir. Təkcə cari il ərzində 3 milyon ağacın əkilməsi buna bir nümunədir. Ətraf mühitə və ekologiyamıza ziyan vuran əsas amillərdən biri də tullantıların zibil qutularına deyil, təbiətə atılmasıdır. Paytaxtımızın mərkəzi küçələrlə müqayisədə ətraf ərazilərdə zibil qutularının yerləşdirilməsində hələ də problemlər qalmaqdadır. Belə ki, bura Nərmanov rayonu ərazisidir və gördüyünüz bu yolun başlanıcından sonuna qədər əlindəki tullantını atmaq üçün bir dənə də olsun zibil qutusuna rast gəlmədi. Bəs görəsən, şəhərimizdə zibil qutularının yerləşdirilməsi hansı normativlərə əsaslanır? Yəqin ki, bu halla hər kəs fərqli ərazilərdə rastlaşıb. Ancaq rəsmilər belə düşünmür. Onların sözlərinə görə, paytaxtda hər bir rayon üzrə müxtəlif ərazilərdə həm böyük zibil qutuları, həm də kiçik tullantılar üçün qutular yerləşdirilib. Lakin... Elə ərazi var ki, orada ümumiyyətlə gün ərzində o balaca urna deyilən yer, o dolmur. Ona görə məsafəsini biraz demək olar ki, uzadırıq. Ancaq normativə uyğun olaraq, hər 250 metrədən bir... Biz onu quraşdırırıq. Quraşdırırıq və demək olar ki, gün ərzində 6 dəfə onların içi təmizlənir. Hər halda ekologiyamızın qorunmasında həm vətəndaşlarımız, həm də əlaqədar qurumlar maraqlı olmalıdır. Qorumayanlar üçün isə qanunda müvafiq cərmələr nəzərdə tutulur. Tullantıların təyin olunmuş yerlərdən, yəni urnalardan kənar yerlərə atılmasına görə polis əməkdaşları əgər bu hüquq pozma faktını aşkarlayarlarsa, təbii ki, ilkin olaraq vətəndaşla marifləndirici istiqamətdə söhbətlər aparılır və nəzarət profilaktik tədbirlər nəticəsində, ümumiyyətlə bu çərçivə daxilində həmin şəxslər barədə İnzibati Xətalar Məcəlləsinin 266.3-cü maddəsinə uyğun olaraq şəxs barədə 50 manat məbləğində inzibati tənbih tədbiri tətbiq edilir. Xülasə, dağlarından dənizlərinə, çöllərindən sıx meşələrinə qədər atalardan bizlərə miras qalan bu təbiəti qorumaq və gələcək nəsillərə ötürmək isə vətəndaşlıq borcumuzdur.